Əfsanəvi İsrailli bəstəkar və şair Yoram Ta'arlev 84 yaşında vəfat edib. İsrailin ən məşhur mahnı və müəlliflərindən və şairlərdən biri olan Ta'arlev İdif əyləncə truppaları üçün 125-dən çox mahnı yazıb. Başnazir Bennett deyir ki, onun mahnıları dövlətin musiqiləridir. Prezident Herzog qeyd edir ki, Ta'arlevin işi nəsillər üçün yolumuzu işıqlandırmaqda davam edəcək. Onun 100-dən çox mahnısı ordunun musiqili əyləncə truppaları üçün yazılmışdır. Qeyd edək ki, ən məşhur İsrail mahnı müəlliflərindən və şairlərindən biri Yoram Ta'arlev xərçəng ilə uzun sürən mübarizədən sonra bugün 84 yaşında vəfat edib. Biz də kanalı 24 və İsrail-Azərbaycan dostluğu kollektivi olaraq İsrail xalqına dərin hüzünlə başsağlığı veririk. Allah rəhmət eləsin.